Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda 6 məktəb onlayn tədrisə keçəcək. Səbəb: Bakıda keçiriləcək Azərbaycan Grand Prix Formula 1 yarışı ilə əlaqədar 24-30 aprel tarixlərində 632-134-17-8-160 nömrəli ümumi təhsil müəssisələrində tədris onlayn təşkil olunacaq. Bu barədə Report UN sorğusuna cavab olaraq Elm və Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr sektorunun müdiri Cəsarət Valihov məlumat verib. O bildirib ki, bu barədə məktəb rəhbərliyinə və valideynlərə məlumat verilib. Qeyd edək ki, Azərbaycan Grand Prix-i 28-30 apreldə gerçəkləşəcək.